Salam kanalımızın izleyiciləri. Birgəhdə əsas yola yaxın məsafədə 8 sotun içində 2 mərtəbəli 5 otaqlı villa satılır. Əyisində basenisi, Türk hamamı var orada, göstərəcəm hamısını. Evdə 5 ədəd hamam tualet var. Bura evin zalı. Bura yataq otağıdır. Yataq otağının içərisində hamam tualeti var. Bura mətbəxtdir. Bir hamam tualeti daha var burada. İndisə ikinci mətbəxini təqdim edəyəm. İkinci mətbəxdə burada bir dənə hamam tualeti var. Bu digər yataq otağı. Evdə kombi sistemi var. Qaz, su, işıq daimidir. İndi isə həyətdə olan hamam tualeti təqdim edəcəm və yuxarıda bir otaq var. Orada bir hamam tualeti daha var. Mətbəx. Yuxarıda bir otaq, bir hamam tualet. Bura tualetdir. Burası hamam.
Evin qiyməti 210 min manatdır. Real alıcıya qiymətləndirmə olacaq. İzlədiyiniz üçün təşəkkür edirəm.